Hədislərdə qeyd olunub, mən ərəfə imamə zəmanih, kim dövrün imamını tanıyarsa. Burada keçən kəlmə mərifətdir, məlumat deyil, yalnız bilgi deyil. Mərifət gərək insan yaxşı əməllər etsin. Mərifət yalnız bilgi ilə olmur. Mərifət bilgi və əməlin sintezidir. İnsan özün paklayır və bilir və belə olduğu təqdirdə imam zamana mərifət tapır və onu tanımağa başlayır. Yəni, imam kamil insan gəlir bir həddə çatır ki, sanki Quran natiqi Quran olur, Quranın mücəssəmi olur. Necə ki, Quran-ı Kərimdə Allah buyurur, لَا يَمَسُّهُ إِلَّا الْمُتَحَّرُونَ Quran-ı Kərim elə bir kitabdır ki, ona paklardan başqa heç kəs yol tapa bilməz, toxuna bilməz. Bir sətir mənası var, yəni dəstəmasız Quran ayələrinə toxunma. Amma bir batini və dərin və mənəvi bir mənası var. O da bundan ibarətdir ki, Quranın dərinliklərinə varmaq istəyirsənsə, paklaşmalısan. Paklar Quranın dərinliklərinə vara bilər. Ona görə də Allah Quran-ı Kərimdə yutəhhirəkum tətheyra 33-cü ayədə Əsab surəsində buyurur, paklar kimdir? Pakların bariz nümunəsi kimdir? Buyurur, əhl-i beytdir. Bir ayda buyurur ki, Quran-ı Kərimə paklar yaxınlaşır. Digər ayda buyurur ki, paklar kimdir? Həmən paklar əhl-i beytdir. Bəli, onlar bariz nümunələridir. Ona görə başqa ayda buyurur ki, Fəsəlu əhlə zikir, soruşun zikir əhlindən. Hədislərdə qeyd olunan zikir əhlinin ən bariz nümunəsi əhl-i beytdir. Onlardan soruşun, çünki onlar Quran-ı Kərimin dərindən anlayıblar və başa düşüblər. Çünki onlar mütəhhərdilər və pakdılar. Amma bu paklıq bizə nəsib olarmı? Bəli, niyə məhz buyurulur ibadət elə? Niyə deyilir itaət elə? Niyə deyilir günah eləmə? Çünki insan bunları etdikdə, günahdan çəkindikdə artıq paklaşır. Allah Quran-ı Kərimdə bizim Peyğəmbərimizə buyurur, Xuz min əmvalihim sədəqə və tutəhhiruhum. Onların malından sədəqə al. Ayədə zəkatdan söhbət gedir. Zəkatı onlardan alsan, demir pulları paklaşar, deyir özləri paklaşar. Demir tutəhhiru əmvalihum. Tutəhhiru, sən onların mallarını paklayarsan. Deyir tutəhhiruhum, sən onları paklayarsan. Sən onları paklayırsan zəkatı onlardan almaqla, deməli insan paklaşır. Paklaşdıqda Quranı anlayır, Quran, natiq Quranı da anlamağın yolu bir yol paklıqdan keçir. Və hədislərdə qeyd olunduğu kimi, kim istəyirsə imam zamanı tanısın və orada işlənən kəlmə ərəfədir. Ərəfə kəlməsi əməl və paklıq və bilgi ilə olur. Deməli, imam zamanı tanımağın bir yolu da insanın mənəvi paklığından keçir. Mənəvi paklıq olduğu təqdirdə biz ona yaxınlaşırıq, yaxınlaşdırırıq. Yaxınlaşdığımız təqdirdə biz onu müəyyən qədər tanımağa başlayırıq, onu duyuruq və hiss edirik.